Biz 1500-cü ildən bəri 73 canlı növün nəslini tükətmişik. Onların əslində isə təbii halda nəslinin tükənməsi üçün 18 min ilə qədər vaxt lazımdır. Onu da qeyd etmək olar ki, təbiətdə biz 1 milyona yaxın canlı növü bilirik və 7 milyona yaxın canlı növü bizə ümumiyyətlə hələ də məlum deyil və ümumiyyətlə bu ümumilikdə 8 milyon canlı növünün hardasa 2 milyonu nəsil tükənmə təhlükəsi ilə üzbəüzdür. Təbiətdə canlıların nəslinin tükənməsi yeni bir proses deyil və daim baş verən prosesdir. Məsəl üçün, bu günə qədər dünyada 5 dəfə heyvanların nəslinin tükənməsi hadisəsi baş verib ki, bunlardan da sonuncusu 66 milyon il öncə dinozavrların nəslinin tükənməsinə səbəb olan meteorit olub. Lakin biz insanlar olaraq 6-cı nəsil tükənmə hadisəsinin içərisindəyik və buna görə də bu proses androsen nəsil tükənmə hadisəsi adlanır. Yəni biz təbiətdə canlıların nəslinin tükənməsini sürətləndirmişik. Belə bir hesablamalar var ki, təbiətdə bir məməli növünün nəslinin tükənməsi təqribən 100 ilə baş verirdisə, biz artıq bunu 10 və ya 100 dəfə çoxaltmışıq və artıq heyvanlar daha sürətli formada nəsli tükənir. Belə bir başqa bir hesablama da mövcuddur ki, biz 1500-cü ildən bəri 73 canlı növün nəslini tükətmişik. Onların əslində isə təbii halda nəslinin tükənməsi üçün 18 min ilə qədər vaxt lazımdır. Onu da qeyd etmək olar ki, təbiətdə biz 1 milyona yaxın canlı növü bilirik və 7 milyona yaxın canlı növü bizə ümumiyyətlə hələ də məlum deyil və ümumiyyətlə bu ümumilikdə 8 milyon canlı növünün hardasa 2 milyonu nəsli tükənmə təhlükəsi ilə üzbəüzdür. Baxdıqda isə nə üçün bu canlıların nəsli tükənməyə başlayıb? Burada müxtəlif səbəblər mövcuddur. Bunlardan birincisi hal-hazırda gündəmdə olan və COP28 görüşündə də müzakirə olunan iqlim dəyişikliyi prosesidir. Bizə məlumdur ki, qlobal istiləşmə nəticəsində müxtəlif heyvanlar öz areallarını itirir və nəsli tükənməyə başlayır. Ən böyük problemlərdən biri isə ikinci səbəb də ondan ibarətdir ki, canlıların həddindən artıq istismarıdır. Məsəl üçün biz ölkəmizdə daxil olmaqla dünyanın bir çox yerində qanunsuz ovçuluq, qanunsuz balıqçılıq və həddindən artıq balıqçılıq prosesləri baş verir. Məsəl üçün bizdə Xəzər dənizində Xəzər suitisi adlanan canlı növü var. Bu ötən əsrdə sayı 1.5 milyon idi. Hal-hazırda isə onların sayı cəmi 70 minə qədər azalıb. Digər bir problem isə heyvanların nəsil tükənməsində olan işğalçı növlər adlanan kateqoriyadır. Yəni hər hansı bir canlının öz təbii ərazisindən götürülüb başqa yerə yayılmasıdır. Ölkəmizdə də məsəl üçün Amerikadan gətirilmiş yenotlar və nötriyyə kimi canlılar yerli təbiət nümunələrini məhv edir. Xüsusən də yenotlar nadir suda qurda yaşayanları və talış qırqovlu kimi nadir quş növlərinin məhvini sürətləndirir. Yenot məsəl üçün Sovet vaxtında öz xəzlərisindən istifadə etmək üçün gətirib və yəni burada insan yenə mənfəyi olub. Lakin onlar yaxşı idarə etmədiyindən onlar təbiətə yayılıb. Bu gün Azərbaycan elə bir meşəsi yoxdur ki, ora yenot yayılmasın. Hətta bizdən Gürcüstana və İrana da yayılıb. Və əslində bu səhv addım idi. Yəni bizdə olmayan bir növ olub. Yəni onu Amerikadan götürüb gəliblər. Onu da qeyd edə bilərik ki, bəzi hallarda müasir dövrümüzdə də canlıların nəslinin tükənməsi təbii proseslərin nəticəsində olur. Məsəl üçün 1908-ci ildə Rusiyanın Tunguska əyalətinə bir meteorit düşüb və həmin meteorit düşməsi zamanı 80 minə yaxın ağac məhv olub və çoxlu otlaq ərazisi yanıb və sonradan məlum olub ki, bu hadisə zamanı Şuşkin qazı adlanan bir qaz növünün nəsli tükənib və artıq onlar bizim dövrümüzə gəlib çatmayıblar. Bundan sonra biz qeyd edə bilərik ki, bu canlıların nəslinin tükənməsini öyrənmək nə üçün vacibdir? Burada iki böyük yanaşma mövcuddur. Birinci yanaşma ekosentrik yanaşmadır. Yəni təbiəti sırf mövcud olması üçün qorumaq. İkinci yanaşma isə androsentrikdir. Yəni biz insanların baxış bucağıdır ki, biz təbiətdən hansı faydalar götürürük? Buna ümumilikdə isə ekosistem xidmətləri deyilir. Təbiətdə 4 qrup ekosistem xidməti mövcuddur. Bunlardan birincisi təminat funksiyası adlanır. Yəni təbiətin bizə verdiyi faydalardır ki, bura qida daxildir, geyim daxildir, su daxildir, eyni zamanda isə dərman preparatlar daxildir. Məsəl üçün bildiyiniz kimi antibiotiklərdən olan penisilin göbələk vasitəsilə əldə olunur. Təbiətin bizə verdiyi ikinci ekosistem xidməti isə tənzimləyici ekosistem xidmətləri adlanır. Bura qida zənciri daxildir. Məsəl üçün hər hansı bir canlı məhv olduqda onu leşiyən canlıları yeyərək bizi belə deyək müəyyən xəstəliklərdən qoruyurlar. Ekosistem xidmətlərinin üçüncü növü isə ondan ibarətdir ki, mədəni ekosistem xidmətləri alınır. Bura bizim milli kimliyimiz daxildir. Məsəl üçün Qobustan qayaüstü təsvirlərində biz müxtəlif canlıların təsvir olunduğunu görürük. Eyni zamanda isə bizim ən vacib fəaliyyət istiqamətlərindən biri olan ekoturizm sahəsidir. Yəni insanların təbiət ərazisindən gedib ondan faydalanmasıdır. Hətta burada çox maraqlı araşdırmalar mövcuddur ki, insan psixologiyası ilə təbiət arasında və biomuxtəliflik arasında əlaqələr kəşf olunub. İngiltərədəki bir araşdırmaya görə isə şəhərlərdəki hava çirkliliyi ilə cinayət halları arasında əlaqə var. Bu isə onu göstərir ki, biz nəinki təbiəti qoruyaraq ümumiyyətlə sağlamlığımızı qoruyuruq, eyni zamanda bizim mənəvi sağlamlığımızı və psixologiyamızı da qorumuş oluruq.
Digər ekosistem xidməti isə əlaqələndirici ekosistem xidməti adlanır. Bura maddələrin üzvü dövranı, fotosintez prosesi daxildir ki, biz bilirik ki, məsəl üçün ağaclar atmosferdəki karbon qazını özlərində saxlayaraq iqlim dəyişikliyinin sürətini azaldırlar. Ümumilikdə isə onu qeyd etmək lazımdır ki, bu xidmətləri ölçmək olduqca çətindir. Lakin belə bir hesablamə var ki, bütün bu ekosistem xidmətləri, yəni təbiətin insana faydası bir il ərzində 143 trilyon avroya yaxın bizə fayda verir. Bu da belə baxdıqda qlobal ümumdaxili məhsuldan daha çoxdur. Yəni bütün ölkə iqtisadiyyatlarının ümumi istehsal miqdarından daha çox bir maddi fayda verməkdədir. Bunu qeyd etməkdə də fayda var ki, məsəl üçün Stokholmda bir araşdırma onu göstərib ki, bir parkda zığ-zığ adlanan quşlar 1 milyona yaxın palıd ağacı əkirlər. Biz insanların isə bunu yerinə yetirməsi olduqca çətindir və əgər bunu yerinə yetirməli olsaq bizə minlərlə dollar vəsait lazım olacaq. Yəni təbiəti qorumaq eyni zamanda bizə bu cür faydalar da verir. Lakin burada bir nüans ondan ibarətdir ki, bəzi hallarda burada şəxsi inisiativlər ön plana çıxır. Məsəl üçün biz hamımız bilirik ki, müxtəlif mühafizə təşkilatları pandalarını mühafizə etməyə çalışırlar, lakin bir çox hallarda müxtəlif daha önəmli həşərat növlərinin və digər canlıların mühafizəsi məsələləri ön plana çıxarılmır. Biz bilirik ki, məsələn, tozlayıcılar olmasa və ya peyin böcəyi kimi böcəklər olmasa bizim ekosistemlər fəaliyyət göstərə bilməz və istər qida zəncirimiz olsun, yediyimiz qidalar olsun və s. bizə təmin oluna bilməyəcək. Bundan əlavə onu qeyd edə bilərik ki, məsəl üçün son günlərdə gündəmdə olan məsələlərdən biri mamotların yenidən dünyamıza qaytarılmasıdır. Burada çox ciddi sual çıxır ki, nəyə görə biz milyonlarla dollar vəsaiti artıq nəsli tükənmiş bir canlını geri gətirməyə sərf edirik. İlk öncə qeyd etmək lazımdır ki, biz ümumiyyətlə mamotları əldə edə bilməyəcəyik. Biz sadəcə mamont xüsusiyyətləri daşıyan Asiya fili əldə edə bilərik. Buna görə onlara mamofant deyilir. Yəni mamont və elephant sözlərinin ingiliscə birləşməsindən yaranıb. Bu isə olduqca maraqlı bir prosesdir ki, dünyanın biyomlarından biri tundra stepləridir, yəni tundradakı çöl ərazisidir və ortaya çıxıb ki, mamontlar olan vaxtlar onlar qar örtüyünü əzərək orada permafrost adlanan qatın mühafizəsinə səbəb olublar ki, hansı ki bu qatda çoxlu miqdarda karbon və metan qazları toplanır və əgər həmin qat əriməyə başlasa iqlim dəyişikliyindən bizim iqlim dəyişikliyi prosesi daha da sürətlənəcək, müxtəlif həddə viruslar yayılacaq və biz daha da təhlükəli bir vəziyyətdə olacağıq. Məhz bu səbəbdəndir ki, hər hansı bir nəsli tükənmiş canlıdan belə yenidən çox böyük miqdarda maliyyə vəsaiti ayıraraq dünyamıza qaytarmağa cəhd edirlər. Ümumiyyətlə baxdıqda isə təbiətdə canlıların mühafizəsi iki böyük metodla yerinə yetirilir. Birincisi xüsusi mühafizə olunan təbiət əraziləridir. Yəni ora müdaxilə etmədən canlılar olduğu kimi qorunur. Ölkəmizdə də qoruqlar, milli parklar və yasaqlıqlar mövcuddur. Lakin ümumi dünya statistikasına baxdıqda dünyanın quru ərazilərinin cəmi 15%, su ərazilərinin isə 10% xüsusi mühafizə olunan təbiət ərazisidir. Ölkəmizin ərazisində cəmi 10,3% mühafizə olunur. İkinci yanaşma isə ondan ibarətdir ki, buna rewilding deyirlər. Vaxtilə mövcud olmuş canlıların əvvəlki areallarına bərpa olunmasıdır. Məsəl üçün mamotların da bərpa olunma məqsədi bundan ibarətdir. Ölkəmizdə də bu proses baş verir. Məsəl üçün bizə zuburlar gətirərək Avropanın müxtəlif zooparklarından Şahta Milli Parkın ərazisinə buraxılıb. Bunun məqsədi isə odur ki, vaxtilə onlar mövcud olduqları əraziləri yenidən bərpa etsinlər, yeni ekosistemlər yaratsınlar. Onu da qeyd etmək olar ki, gələcəkdə bu layihələr dünyanın bir çox yerində də baş verəcək və bu, məsəl üçün Hindistan bu yaxınlarda Cənubi Afrikadan hepardlar alaraq öz ərazisinə buraxmağa cəhd göstərir. Düzdür, hal-hazırda o qədər də uğurlu deyil, çünki həmin hepardlar artıq ölməyə başlayıb, amma ölkələr artıq buna daha ciddi yanaşırlar.